Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Şuşada yeni məscidin təməl qoyma mərasimində iştirak etdilər. Qədim Şuşada təməli qoyulan məscid dini olacaq və modeli memarlıq nümunəsi kimi göz oxşayacaq. Dövlət başçısı mədəniyyət paytaxtımızda tarixi dini ənənələrimizin bərpasına da xüsusi həssaslıq göstərir. Şuşada yeni məscidin təməlinin qoyulması da bu istiqamətdə həyata keçirilən ən mühüm layihələrdən biridir. İki minarəli, mozaika ilə bəzədiləcək günbəzi olan məscidin layihələndirilməsi Azərbaycanlı və İtalyan memarlarla birgə həyata keçirilib. Məscidin xarici səthi Şuşanın qədim məscidinin minarələrində istifadə edilən həndəsi naxışlarla bəzədiləcək. Bu memarlıq elementi Şuşanın firavan və uğurlu gələcəyinə əminliyi, keçmişlə bugün arasındakı əlaqəni təcəssüm etdirəcək. Bugün Şuşa şəhərində yeni məscidin təməlini qoyduq. Şuşada yeni məscid tikiləcəkdir. Məscidin tikintisi ilə bağlı qərarı mən çoxdan vermişdim və Şuşa şəhəri işğalçılardan azad olunandan sonra artıq məscidin memarlığı haqqında düşünməyə başlamışdım. Nəzərə alsaq ki, Şuşa şəhərində vaxtilə 17 məscid olub və mənfur düşmən onların hamısını dağıdıb. 3 məscid yarı dağılmış vəziyyətdə idi. Yuxarı Gövhərağa, aşağı Gövhərağa və Saatlı məscidi. Onların da təmiri ilə bağlı göstəriş verilib və yuxarı Gövhərağa məscidi artıq təmirdən çıxıb. Nəzərə alsaq ki, Şuşa memarlığının öz xüsusiyyətləri vardır və Şuşada vaxtı ilə inşa edilmiş məscidlər bir üslubda tikilmişdi. Ona görə fikirləşirdim ki, yeni tikiləcək məscidin memarlığı necə olmalıdır və bir neçə ay demək olar ki, bu haqda fikirləşirdim və nəhayət bir fikir ağlıma gəldi ki, bu məscid bunun memarlığı rəmzi xarakter daşımalıdır. Ona görə təklif elədim ki, məscidin forması 8 rəqəmi əks etdirməlidir. Çünki noyabrın 8-də biz Şuşanı işğalçılardan azad etdik və 8 noyabr Azərbaycanda artıq rəsmi olaraq zəfər günüdür. Və məscidin iki minarəsi 11 rəqəmini əks etdirməliyik. 11-ci ayda Şuşa və Qarabağ tam işğaldan azad edildi. Bu fikirlər əsasında memarlar işləməyə başlamışlar və burada göstərilən təqdimatda məscidin görkəmi öz əksini tapır. Bu ilkin versiyadır. Bunun üzərində elə iş aparılacaq. Müəyyən dəyişikliklər ola bilər. Məscidin daxili dizaynla bağlı əlbəttə ki, təkliflər hələ tam hazır deyil. Ancaq konseptual olaraq məscidin memarlığı 8 noyabr gününü əks etdirəcək. Həm yuxarıdan baxanda 8 rəqəmi görmək mümkün olacaqdır. Həm aşağıdan baxanda və məscidin yeri də təsadüfən seçilmədi. Bu, Şuşa şəhərinin yuxarı hissəsidir və burada ucaldılacaq məscid şəhərə bir dominant kimi
hakim olacaktır. Belə də olmalıdır. Çünki Şuşa bizim qədim şəhərimizdir, Azərbaycan şəhəridir. Azərbaycanlılar tərəfindən salınıb, Azərbaycanlılar həmişə burada yaşayıb. Sadəcə olaraq işğal dövründə məcbur olub əhali, Azərbaycan əhalisi buradan zorla çıxarılmışdır. Biz Şuşaya qayıtmışıq, əbədi qayıtmışıq və şəhərə hakim olan bina məscid binası olmalıdır. Və bu bina şəhərin yuxarı hissəsində yerləşməlidir. Məscidin təməl qoyma günü də təsadüfən seçilmədi. Sabah biz və bütün müsəlman aləmi müqəddəs Ramazan bayramını qeyd edəcək, fürsətdən istifadə edərək bütün Azərbaycan xalqını bu mübarək Ramazan bayramı münasibəti ilə təbrik etmək istəyirəm və məhz bayram ərəfəsində qədim Şuşa şəhərində yeni məscidin təməl qoyma mərasimi keçirilməsi böyük tarixi və rəmzi xarakter daşıyır. Bundan sonra artıq memarlar məscidin bütün layihəsi ilə ciddi məşğul olacaqlar və inşaat başlanacaqdır.